Gəlin biz əfətli haqqında danışaq. Yəni o hadisələr baş verdi və siz danışmısınız mənə biraz elə alınmasın ki, mən unutmuşam. Xeyr, hamısı yadımda. Amma istəyirəm siz öz səsinizlə bunu danışasınız və mən onu saxlayacağım. Yəni bunlar tarix üçün çox vacibdir. Əfətli hadisəsi baş verəndə dediyim kimi artıq hadisədən təxminən bir 2 həftə əvvəl mən raport yazmışdım ki, mən qayıdıram özümün ki, həyatımdan mən ehtiyatdan çağırmış insana. Əsası da sizə dediyim, mən icram başçı, prokuror, prokurorun iş yoldaşları hamısın dedi ki, sən düz eləyirsən, qarışmaq istəmirsən, görürük, dedim mən yox, bu səhvlığın nəticəsi yaxşı olmayacaq. Bunlar arasında ki, münasibəti görür, açıq görünürdü onun, bəlkə də onlar ki, sadə vətəndaş görməzdir, amma biz hazırlarının içindəyik. Bax, demək, axşam tərəfiydi, saat 4 saat belə olardı, 5-ə işləyəm. Mən dəqiq xatırıyam, həmin batalyonda şəhid olan uşaq mənə uzaq qovmur. Gəlmişdi gün orta, saat 1 olardı belə, komendatoriya. Hələ cibindən də zarafatından belə bir rəqatqa çıxatdı uşaqa. Dedi ki, dayı, mənim silahımı görürsən, erməni bununla, bununla. Mənim pozisiyalara, mövqeylərə abid aparlar uşaqlara. Bax, uşaqlarına tapışır komendatoriya. Məni yollarda tutmasınlar və belə gülə-gülə zarafatlar. Sonra qayıdım, uşaq həmin məktəbdə də şəhid olmuşdu, yazır Allah həmin. Saat 4 olarda oturmuşdum. 6 ay meyidib, o vaxt qərargah rəisi idi, 1908-də. Zəng elədi, birbaşa mənim özüm gitməkdə telefonu. Ki, belə həyəcanlı səsdir. Haradasan tez özünü çatdır hospitala. Bəs, vertolyot gəldi, bax dediyi kimi deyirəm. Vertolyot gəldi, əfətli məktəbin vurdu, yaralılar da çoxdu, ölənlər də. Hospitalın qabağına saysız hesabsız mülkə hali yürüşür. Tez gəl orada bir dağı dolları erməninin vertolyotu ikinci dəfə qalsa, vursa oraları insan təlaması çox olacaq. Bax, bunun bu çağrışına mən durdum, oturdum maşına, hatırlayıram, oğlum da o vaxtı yanımda olurdu. Yəqin ki, sürət mənim xatırıyam, 13 yaşlı uşağım. Oğlumu da tez götürdüm, atabala ikimiz də mənim özümü komendatorada işlətdiyim, üstü başı belə miqal qalır, yəni təlimata uyğun düzətmişdim maşına. Çatırdım, deməli, dostalın qarşısına ki, həqiqətən də yüzlərlə insan dolmuş. Girdim dostala, mor hissəsində özüm təxminən 32-34 meyit sayı. Özüm, öz gözüm, yaralıların da sayı hesabı yoxdur. Çıxdım, nə qədər elədim, əhali dağılmaq istəmir. Çünki bu əqrabasının evlilmək, evlilmək istəyənlər çoxdur. İldən xeyli fikirləşdim, dedim, elə qaqrazmam edin. Dostalına, məkdaşlarına dedim ki, sizə qan lazım da, olsa təcili ləvazimatları gətirin bura. Elə orada da stol qoydudum, laboratoriyanı lazım aradanı gətirdilər. İlan elədim ki, ay cəma, qan vermək lazım. Oğlum oturur, stol iki dənədir. Birində sən, birində mən. Oturduq oğlumla ikimiz başladıq qan verməyə. Bax, beləliklə yavaş-yavaş o qan vermə məsələsində də gülür. Orada adamlılar deyildi ki, ora ətraf rayonlardan bir o qədər insanlar yürümüşdü. Kim haradan gəlmişdi, heç məlum da deyildi. 5-10 nəfər qan verən oldu, qalan, bax bu belə dədə, hesaba o cəmaat oradan, və
dağılan kimi çox qısa bir müddət. Artıq üçə qanlıq düşmüşdü də. Durdum qan verəndən sonra atdıq maşına, o getdim elə, o alsa yerinə. Dediyim ki, artıq bütün Bakıdan gələn istintak qrupu oradaydı. Yerli prokurorluğu, hərbi prokurorluğuna əhdaşlandı. Amma orada, Nadir İsmailov orada. Və baxdım ki, deyirlər ki, danışıq dedik ki, vertolyot gəlib, göydən vurub bina. Birdən başım qaldırdım, məktəbdən azaralı bir təxminən 30-40 metr. Böyük qədim çınara ağaçlar. İnandırım sizi, yerdən bir hardasa 30 metr hündürlüyündə çınar ağacının gövdəsində məktəbin patlayışından 70 kubik qırıqları orada açıqlar görürsünüz. Dedim, mənim adamısın, bu bina üstdən vurulub patladılmıyor. Bu bina daxildən patlayıb, görmürsünüz, patlayışı zərbəsindən topan başlar hala gelir. Bax elə, söhbətin bu yerində mənə yaxınlaşdı Nadir İsmailov. Bəs, Surət bəy göstəriş verib ki, Camala deyil, batalyon komandiri Mamedi həbs eləsin, gəlsin mənim yanıma. Mən etiraz elədim ki, mən 15 gündür raport yazmışam. Bu deyil, Sabir Əmirov gəlin də Bakıdan, Respublika Hərbi Polisinin rəisi. Özü yanımda durmuş Sabir Məli. Sabir Məli məhz eləsin aparsın da. Nə deyil, Interpol kimi nə olur mənə deyilsiniz. Deyirlər, yox, Sürət və deyir ki, məhz zamal icraya. Məsəl Mamedi çağırtdım, gəldi. Mənə, bax, həmin adamlar dedilər ki, Surət bəy Xındırıstanda daxili qoşunlarda. Gəldim Xındırıstana daxili qoşunlara, dedilər, ümumiyyətlə Surət bəy bura gəldi. Əlaqə yaratdım, rabit əlaqələri, öyrəndim ki, yer vaxta da aradım. Xındırıstana çıxdım, gəldim. Bu güllücə postu verdi, orada mən post qurmuşdum, trasın üstündə əraziyə girən çıxan yoxlanılırdı. Orada mənə dedilər ki, çoxdan keçib Surət bəyin kolonu. Kolon keçməmişdən bir iki-üç dəqiqə qabaq Surətin axranası hətta gəldi düşdü, vaqnımızı yoxladı. Biz də dedi, yəni nə olub, nə olub, dedilər heç bir şey, narahat olmayın. Talon keçəndən sonra onlar çıxdı oturdu maşına, talon ardınca. Bax, elə orada da mən öz Volga maşınımı dəyişdirdim, təcili yardım bazı maşını ilə. Əlavə gücləndirilmiş mühafizə götürdüm özümdən. Mamedi də götürdüm, gəldi yerlərə. Elə də soyuduydu həmin gecə könül. Sanki yerlər Sibir idi. Gələn kimi də ilə kimi də xatırıyam, arzıydı qəbul otağında. Keçdi içəri, görüşdüm elədim, oturmuşdu, tək idi. Dedim, bəs mənə deyirlər ki, siz əmr vermişsiniz ki, Mamedi həbsiliyim, öz də məhz mən həbsiliyim gəldim bura. Dedi, mənə ilə göstəriş verməmişim. Deyəndə, mən başa düşdüm dərhal ki, aha, deməli, bu adla məni hadisə yerindən uzaqlaşdırdılar. Buna, qorşuluğuna, mən çox güclü siqaret çəkənəm. Siqaretsiz mən gözə bilmirəm, könlüqdan. Da indi Surət müəllimin də kabinetində o cürə. Olmaz o siqara çəkmək, cazı səhvim ki, Surət müəllim, mən çıxım çöldə bir siqara çəkmək. Dedi, bu, mən çıxdım çöldə bir 20 dəqiqə, 15 dəqiqə olardı da özü maşınındakı uşaqlarımın sevməkləşdi. Qayıtdım siqara çəkdim, qayıtdım içəri, dedi, cəmal, mən sana kim dedi ki, mən göstərişi etmişəm?
Dedim, dedim bak, Nadir İsmailov yaxınlaşdı, Sabir Əhmir Əmirov oradaydı. Bax, onlar dedilər ki, məhz mən gəlmək. Hələ mən de itiraz edirəm ki, mən raport yazmışam. Mən qayıdıb gedirəm üçə həyata. Resmuta prokurorluğu burada, Resmuta hərbi polisi burada, buyursunlar özləri. Bir xeyli fikirləşdi. Dedi, yox, mən elə göstəriş verməmişəm. Mən de, sənə deyiblər gətmişsən. Götür Mamedi də qayıt yeri. Amma ehtiyat dolanıyor bak. Benim tarafından rahat olma. 12 nəfər bayboy uşaqlardır. Bütün növ silahlarla pick-up veriyor. Hatta granat atıyor. Narahat olma. Dedi, istəyirsən xüsusi mühafizə. Dedim, yox, narahat. Özüm qayıtacaq. Dedi, ora sağ salama çatan kimi burayla əlaqə saxla ki, sağ salama çatın. Yəni, hiss elədim ki, Sürət Hüseyin o şübhələndi ki, məni niyə oradan uzaqlaşdırıblar və niyə Sürətin adından elə bir göstəriş verirlər mənə. Onun şübhələni deyə mənə tapşırır ki, ehtiyatla gedin və təqdib edir ki, mühafizə verirsiniz. Bax, mən belə qabırlıyım. Cəmal bəy, üzr istəyirəm, sözünüz yadınızdan çıxmasın. Mən doğrusu belə yəni, dəhşətli bir həyəcan gəlir içimə. Azərbaycanın içində, yəni, biri var erməni ilə üz-üzə durasız, əlbəttə ki, düşmənlə üz-üzə duran adam ehtiyatlı olmalıdır, bu cür yəni, təhlükəsizlik haqqında fikirləşməlidir. Siz Azərbaycanın içində Azərbaycan dövləti və Azərbaycan vətəndaşı qarşılıqlı münasibətini fikirləşirəm və siz bu qədər təhlükəsizlik haqqında fikirləşməyə məcbur olmuşsunuz deyə fikirləşirəm və mən dəhşətə gəlirəm ki, bizim necə bir hakimiyyətimiz olub o dövrdə? Şəhmi xanım, demək olar ki, Mamedi qaytardım, qoydum. Əfəddidə, özüm gəldim komendatoriya, həməşə ilə kütləvi dindirmələr olanda, məndə komendatorada çox gözəl şərait yalım. Çox gözəl. Məsələn, eyni zamanda 30-40 nəfər müstəntik, hərəsi ayrı-ayrı otaqlarda oturur insanlar dindirəbilir. Gəldim kütləvi dindirmədir, nə qədər insanlar dindirəbilir. Həmişə ilə olanda bir tərəfdən də mən oturub istinxa qəşirmə eləyirdim, mən də dindirmə aparırdım. Amma bu dəfə Könlü xanım məni buraxmadı. Bir zaman məllim, sən yatın can, çox yorulur. Nə qədər dedim ki, ki, yorulmaqla dəsidir, işləyək, gecədir. Dedilər, yox, sən get kabinetində yat, dincəl, biz özümüz aparacaq. Bax, beləliklə, heç o rəsmi dindirmələrə də Məndə imkan olmadı ki, bari bir 5-6 adamın nə yazılığını görür. Heç olmasa, o sağ qalanlardan bir məlumat toplayabilir. Əfəddə hadisəsi artıq oldu. Aşkar görünən bir hadisə və çox maraqlıdır. Həmin hadisədən də azca sonra, ay yarım sonra Rəhəm Qazıyev istirdam edir. Sizcə bu iki hadisənin əlaqəsi nədir? Bilirsiniz, mən bu məsələdən ötəri hələ 2017-ci ilin avqust ayında Allah sonra sağlayı bilirsin sizə lab səhətimin belə deyək də ən ağır krizis momentidir. Artıq 9 ay idi ki, mən ağır emarla gedin, çox qəziyyətində edilmişdik, bir cavabında düzəlməmişdi. Düşmüşdün üstünə, əlçəmirdim ki, yox, Rəhəm Qazıyev, Təma Hüseyin və Arif Acılı mütləq məsələyə aydınlıq gətirməli. O boyda terror hadisəsi oldu. O boyda insan təlafatı ilə nəticələndi. Niyə indiyinə qədər də bu məsələyə görə bir nəfər olsun belə məsuliyyət daşımadı və
məsuliyyətə alınmadı. Bununla əlaqədə heç biri çıxmadı, ha çağırdım, gəlmədilər. Axırda Rəhim Qazi dedi ki, mən gəldim. Beləliklə də 2017-ci ilin avqustunda bir neçə yoldaşlarla biz Razin qəsəbəsində Rəhim Qazi ilə əyləşdik. Mən dedik ki, xoşlayamam Könül xanım. Bilirsiniz, istintaqın özünə məxsus taktikası var. Konkret, lakonik sual ver, lakonik da cavab versin. Bir neçə sual, bir neçə cavab. Rəhim Qaziyevdə də bir fiyat var və bilirsiniz. Bir suala cavab vermək üçün qayıdıb gecəcək, 88-ci ildən bəri başlayacaq bütün hadisələri danışmağa. Təxminən bir 40 dəqiqə çəkdi mənim orada oturmağım. Elə hansı suala qoydumsa, mən o vaxt daş kətliyim. Digər sualı qoydum, mən o vaxt Rusiyadayım. O biri sualı qoydum, bir sözlə verilən sualların böyük əksəriyyətinə Rəhim Qaziyev cavab verdi ki, həmin hadisədə mən burada olmam. Araqlı şey. Nə o, belə hadisələr nazir ölkədə olmayanda baş verir. Daha hiç sonra da maraqlanmadım, gördüm ortadırsa vəziyyətim gərginləşir. O krizis momentidir, yay istəyir, çıxdım, gəldim, ondan sonra da heç görüşmədim. Çünki Arif Hacılı gəlmədi, Pəna Hüseyin gəlmədi, tərəfin birini dinləməyin nə mənası var idi? Tərəfin hər ikisi olsaydı, yaxşı olardı. Və həmi də haqlı suallar verdi ki, bax, nazir kim nə idi? Vurulan zərər birbaşa sizin nazirliyə vurulmuşdu. İnsan tələfatı var idi, ikisi var idi. Cavabı bu oldu ki, mən rəsmi məhdur yazmışdım prokurorluğa ki, məsələ ciddi araşdırılsın. Ki, onun özü, bilirsən, Könül xanım, hüquqi baxımdan düzgün deyil. Çünki müdafiə nazirinin hərbi prokurorda göstəriş vermək hüququ yox. Və məlumat yazmağa da ehtiyac yox idi. Hüquqda bir prinsip var, hamıya bəlli olan hallar sübut etmə predmeti ola bilməz. Artıq o patlayış hamıya, bütün ölkəyə məlum idi və prokurorluq demək olar ki, patlayışdan az sonra mən danışmışam, hamısı oradaydı, böyük istintaq qrupu gəlmişdi, sən naziridin və bilirdin də ki, istintaq qrupu oradadır. Hadisədən bir neçə gün keçəndən sonra, yəni onun deməsinə görə bilmirəm, yanvarın 12-si dedi, yoxsa neçəsi dedi, elə tarixdə bir məktub yazdı. Yəni təxmini hesablamalardan belə başa düşdüm ki, hadisədən 2 həftə sonra məktub yazıb, ona nə ehtiyac var idi? Cəbu diqqətlə araşdırılsın, nə olsun? Gördüm ki, fikri verən yox, deyişdən sonra maraqlanma. Amma bu dəqiqədə həmin fikirdəyəm ki, həmin patlayış heç də düşmən qüvvələri tərəfindən, yəni erməni tərəfindən, ön xətti keçib gəlsinlər, hansısa bir diversant qrup eləsin, buna inandırıcı bir. Azərbaycan ordusunun öz içində baş vermiş hadisə. Cəmal bəy, siz Bakıdasınız, həm də hüquqşünassınız. Deyirsiniz ki, bu cinayət işi başa çatdırılmasa da, amma başlanıb. Sizcə həmin işləri qaldırmaq mümkündürmü? Yəni, ən azından ilkin istintaq materiallarını əldə eləmək mümkündürmü? Bilirsiniz, Könül xanım, maraqlı burasıdır ki, mən maraqlandım istintaq qrupunda olmuş prokurorluq əməkdaşları ilə. Onların mənə verdiyi məlumat belə oldu. Həmin cinayət işi şübhəli şəxs cinayətin törədilməsində şübhəli şəxs müəyyən edilmədiyi ucbatından işin istintaqı dayandırılıb. Aha. Tutaq ki, bugün biz o cinayət işini qaldırdıq arxivdən, yenilədik. Əvvəla cinayət işinin
dayandırılmış suda işinin istintakının yenilenmesi için prosesual kaydalar var. Yani hansısa bir yeni hal yüze çıkmıyor, ortaya çıkmıyor. İkincisi, lar tutalım çıktı. Axı burada məsuliyyətə cəlb etmə müddəti var. Sroktan mosi deyilir ona Rusça. Deyirəm ki, siz daha tez anlayasınız. Onun sroktan mosi dəri ötür geçir. Bu günə kimi açılmayan bir iş, şübhəli şəxs axtarışa verilməyib. Üstündən də görün, nə qədər keçir, 28 il keçir. Onu tutalım, müəyyən elədilər o adamı. Heç istər-istəməz cəlb etmək də mümkün olmayacaq. Lakin bir cəhalda mümkün. Terrorçuluq maddəsi ilə başlasalar, bəli, terrorçuluq maddəsi sülh və insanlıq əleyhinə olan cinayətlər kateqoriyasına aiddir ki, onlara srok dalmosu yoxdur. Nə vaxt müəyyən olunsa, o vaxt da məsuliyyət daşıyır onları məsuliyyətə cəlb etmək üçün.